Bir gün bir bədəvi Kufə məscidinə gəldi. Artıq iftar vaxtı yaxınlaşmışdı. Bədəvi olduqca çox acımışdı. Məscidin bir görşəsində yaşlı bir kişi gördü. Həmin kişi iftar edirdi. İrəli gəldi ki, onunla həm süfrə olsun. Ancaq gördü ki, yaşlı kişinin süfrəsində bir qab arpadan hazırlanmış məmulat var. Yaşlı kişi onu yeməyə dəvət etdi. Ancaq səhra adamı hər nə qədər etdisə, ondan yeyə bilmədi. Ayağa durub məsciddən çölə çıxdı. O, küçələri dolaşır və gözləyirdi ki, bir qapı açılsın və onu süfrə başına çağırsınlar. Aclıq ona güc gəlirdi. Öz-özünə deyirdi, kaş özümlə bir tikə çörək götürəydim ki, bu cür gözümü evlərin qapısına dikməzdim. Küçələrin arasıyla yol gedə-gedə nəhayət İmam Əlinin evinə çatdı. Qapını döydü və onlardan yemək istədi. Həzrət Həsənlə Hüseyn onu evin içərisinə dəvət etdilər. Ona hörmətlə yanaşdılar. Bu ac və kimsəsiz kəsə yaxşı yemək verib onu doyuzdurdular. Səhra adamı çoxlu təşəkkür etdi. Öz acılığını aradan qaldırdıqdan sonra yadına məsciddə görmüş olduğu həmin axsaqqal kişi düşdü. Öz-özünə dedi, yaxşı olar ki, əhvalatı onlara da danışım. Ola bilər ki, bir miqdar da həmin kişiyə yemək aparım. Odur ki, əhvalatı danışıb dedi, məsciddə bir binəva kişi əyləşib. Əgər məsləhət bilsəniz, bir miqdar yemək də ona aparardım. Həzrət Həsənlə Hüseyn bu sözləri eşitcək ağladılar və dedilər, o görmüş olduğun axsaqqal bu evin, bu yeməyin sahibi atamız Əlidir.